Avrupa'da yaşayan jurnalist Elmay Hasanlı hesap edici, eğer İsrail İran'ı vursa Donald Trump galip gelecek. Çünkü İsrail İran'ı vursa dünya pazarında neftin kıymetinde ciddi artım olacak. Yadınızdadırsa Joe Biden İsrail'e məsləhət görürdü ki, İran'ın nüvə obyektlərini və neft yataqlarını bombalamaz. Koca Biden yaxşı başa düşür ki, İran'ın neft yataqlarının vurulması Kamala Harris'i bəri başdan bitirəcək. Donald Trump isə İsrail'i İran'ın nüvə obyektlərini vurmağa çağırıb. Elbəy Həsənlinin fikrincə, Rusya-Ukrayna müharibəsi də Donald Trump'a böyük üstünlük verir. Amerikalılar da, digər qərb ölkələri də yaxşı bilirlər ki, Donald Trump Rusya-Ukrayna müharibəsini durdura bilər. Bu amil də nəzərdən qaçmamalıdır. Elbəy Həsənli Donald Trump'ın prezident seçilməsinin Azərbaycanın da xeyrinə olacağını düşünür. Donald Trump prezident olanda Amerika Birləşmiş Ştatları Ermənistanı demək olar ki, tamamilə unutmuşdu. İndi isə Amerikanın pulları Ermənistana axır. Özü də su kimi. Böyük ehtimalla demək olar ki, Donald Trump'ın gəlişi Azərbaycan və Türkiyəyə Zəngəzur problemini həll etmək üçün də ciddi imkanlar yarada bilər. Joe Biden 2021-ci ildə qondarma erməni soyqırımını tanıdı. 2023-cü ildə isə Azərbaycana qarşı 907-ci düzəlişin yenidən qüvvəyə minməsinə nail oldu. Aydındır ki, aşırı erməni pərəst olan Kamala Harris də əgər seçilsə, eyni xətti yerdəcək.